Hoş geldin. Heyecanlı. Böyle bir video ilk dəfə çəkirəksə maraqlı gəldiyim üçün. Rəfiqəm Nərmin bir neçə müddətli Mingəçevrə getmişdi. Pişiyini bizə qoyub getmişdi. Biz Pişiyim hamilə zapıyor. Oğlandı ben. Salak, yemin ederim geri zekalı bu çocuk ya. Nərminin xəbəri yox idi. Bir gün biz yuxudan durduq ki, Neptun yoxdur. Beylül kaçar. Allah'tan indim buradan. Axtarırıq evdə yoxdur. Neredesin, Allah belanı versin. Kukla'nın penceresi reşotkalı. İnceledik ve dedektif olarak. Dəmirin arasında böyle tük. Düşdük küçələrə. Ne tür düşüyorsun? Çok güzeldi. Evet ya, çok. Neptun da dəqiq. Neptun. Tapa bilmədi. Evin komendantını yıktı. Padvalara baxdı. Açdılar. Orada da tapa bilmədi. Bir yola başvurdu. Her yere bunu yapıştırmış. Bir gecə Neptunsuz. Səhər açıldı. Kalçaya yığmışam ki, Neptuna kapatacaq. Biraz Dedi, çətin olacaq. kapatsın. Səhər durdum. 6 blokdur. Bütün bloklara giriş mərtəbədir. Hər mərtəbədə də 3 ev var. Qapıları bir başladım döyməyə. Aç, sus, zaftır belə eləmədim. Neler yaşadın ya? Öyle bir şey olamaz. Bir danışdım, döydüm. Sənəmlə bir yerdə axtarıq var. Allah yazıq. Hə, sonradan dedik mənim şəkərim qalxdı. Ay. 3-cü blokda gördüm mənim də başım fırladı. Ya bittim ya. Dedim yemək yeyim, təzədən bloklara başladım. Yerdə qoy bir hərəkətlə getdim o binanın arxasına. Deşik var dedi, ora baxmısınız dedi. Dedim hə, bilmən baxdıq. Mən qoy yenə bir dənə baxım. Bir dənə qoydum yerə palçıqlı, belə şunu soxdum belə baxdım. Bir də 2 dənə göz baxır mənə. Nəsə görürəm, amma bilmirəm şizofreniya. Düzü yatanda pişik səsi eşidirdik də. Tam pişik səsi gəlir hər yerimə. Psikolojim yerinde değil diyorum. Əmanət edilən bir pişiyin itməyi Nə daha söz? bir nərminə deyəcəyik. Nə deyəcəyik? Dünyada olup biten hiçbir boktan haberin olmadığı için bir çam kozalağı gibi yaşıyorsun hayatı. Ne güzel bir şey bu. Getdim Arazdan fənər alma. Fənər tapmadım, Arazın işçiləri məndən bir yerdə gəldi. Yerdə əyildi, gördük ki bu. Gördün mü? Helal olsun sana. Vallahi sana helal olsun. Çağırırıq gəlmir, qoyuruq gəlmir. Girə bilmirik. Bu boyda değişik. 2 metr o biri tərəfdədir. Biz Arazın işçilərindən keçdik bir tərəfindən başladıq zibilləri əlimizdən qazmaq. Allah'ım nereden geldim ben buraya ya Rabbi? Bəlkə bir deşik açarıq. Sağ olsun buradan Arazın işçilərinə çox təşəkkür edirik. Mikail Müşfiq 501 məhəlləsinin arazı işçilərinə Üç təşəkkürlər. işçi, Soyuqda 3 saat çıxarmağa çalışır. Təbii ki də çıxardanmadı. 102'ye başvurdu. Hanımefendi beni ilgilendirmiyor. Fövqəladə hallar gəldi. Və Neptunun sağ-sağını çıxartdı. Adı yazmaq. Neptun promo için mi? Hər yerindən zümrüt. Buradan təşəkkürümüzü bildiririk Fövqəladə Hallar əməkdaşlarına. Və Araz Market əməkdaşlarına da. Allah sizden razı olsun. Günlərdir elanların gedir, sən başa düşürsən. Osman'ın yəsi budur yani. Bu Garfield. bizim Garfield. Evet arkadaşlar, bir devrin daha sonuna geldik. Respect dedik yani.